Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə İsmayıllıda vətəndaşlarla görüşüb. İsmayıllı, Şamaxı, Qobustan və Ağs rayonlarından olan sakinlərin müraciətləri əsasən telekommunikasiya, internet, poçt xidmətləri, yol təmir tikintisi, yeni marşrut xəttinin açılması, marşrut qrafiklərində dəyişiklik edilməsi, işə qəbul və digər məsələlərə əhatə edib. Görüşdə Nazirliyin fəaliyyət dairəsinə aid olmayan məsələlərlə bağlı müraciətlər də qeydiyyata alınıb. Həmin müraciətlərin müvafiq qurumlara göndərilməsi təmin olunacaq. Vətəndaşların müraciətlərində qaldırılan problemlərin əksəriyyəti yerində həllini tapıb. Nazir digər müraciətlərin həlli ilə bağlı müvafiq strukturların rəhbərlərinə tapşırıqlar verib. Səfər çərçivəsində Ramin Quluzadə Adiyatu rayonlarının telekommunikasiya qovşaqlarının və poçt filiallarının, eləcə də dövlət avtomobil nəqliyyatı xidmətinin regional bölmələrinin rəhbərlərinin iştirakı ilə müşavirə də keçirib. Mövcud vəziyyət, çatışmazlıqlar, nöqsanlar, xidmət keyfiyyəti geniş müzakirə olunub. Nazirimizlə görüşdə olduq. Bizi işlə təmin edəcək barədə digər qurumlara göstərişlərin verdi. Buna görə cənab nazirimizə özləri minnətdarlığımızı bildiririk. Sahibkarlıqla əlaqədar cənab nazirə müraciət etdim. Səmimi qarşıladı. Bütün sənədlərimi yoxlayıb, düzgünlüyünü baxdı və yaxın günlərdə sərəncam verməsinə söz verildi.